Now, good morning. Good morning, teacher. Good morning, teacher. How are you? How are you? Very good. Very good. Okay, now let's begin our lesson. Group 2003, History Geography teacher. What date is it today? April 29. Yes. And what day is it today? Thursday. Today is Thursday. Dimensionlar. Yəqin ki xəbəriniz var, qrup nümayəndə deyib, davamiyyətlə bağlı, yəni davamiyyət haqqında məlumat verilir dekanlığa və sizin qrupda da bir neçə uşağın davamiyyətində yaxşı olmayan nəticələr var. Elvin dərsdə iştirak etmir kimi yazıldı. Güləbətinin 5 qayıbı var, Aynanın 8 qayıbı var, Hüseynin 26 qayıbı var. Yəni çalışın uşaqlar, bir ayımız qalıb, bir ayda çalışın, dərslərə müntəzəm qoşulun. Yəni sizdə sabah qayıb problemi yaşamayasınız. Məlim, mənim neçə qayıbım var? Kimdə? Sübhan. Hə? Sübhan. Kim? Sübhan. Sübhan. Uşaqlar, bu 4 nəfərdən başqa uşaqlarda yerdə qalan uşaqlarda qayıb demək olar ki, çox azdır. Olsa da bir neçədənədir. Yəni, mən indi Sübhanın qayıbını deyim. Sübhan 1, 2, 3, 3, 4 qayıbım var Sübhan. Yəni, bir qayıbın da olsaydı, sən dosyaya düşəcəkdin. Çalış. Məlim, o davamiyyət də deyir. Davamiyyət də 10 bal üzərindən qiymətləndirilir, düzdür mü? Bəli. Məsəl üçün, o sistem necədir? Məsəl üçün, neçə qayıb bir bal aparır? Əvvəlki sistemdə 4 qayıb bir bal aparırdı.